Aktyor Azər Baxşəliyev yenidən əməliyyat olunacaq. Aktyor bu haqda incə səhər verilişində deyib. O bildirib ki, böyrək transplantasiyası etdirəcək. Az qalıb, həll olunmalıdır. Böyrəyimdə problem var idi. Əməliyyat olunmuşdum. Son günlər həmin problem yenidən yarandı. Bu dəfə də əməliyyata gedəcəyəm. Bu son olacaq. Böyrək köçürülməsi olunacaq. Qeyd edək ki, Azər illərdir böyrək çatışmazlığından əziyyət çəkir. O, bir müddət əvvəl donor axtardığını qeyd edib. 2020-ci ildə xəstəliyim ağırlaşdı və böyrəklərimin ikisi də sıradan çıxdı. Həmin vaxt anam məni ikinci dəfə dünyaya gətirdi. Donor oldu və böyrəyinin birini mənə verdi. Amma yenə də böyrək problemim var deyə Azər açıqlamasında bildirib.